əslində qərar qəbul edən və müraciətləri edən, zəngləri edən Dövlət Departamentidir və Xarici Siyasət İdarəsidir Amerika Birləşmiş Ştatlarının. Və mən deyərdim ki, bugünkü gündə hətta prezidentdən daha geniş, bu sahədə daha geniş səlahiyyətlərə malik olan şəxs məhz dövlət katibidir, dövlət departamentinin başçısıdır və ona görə də təbii ki, biz bunu gözləməliyik. Çünki onlar müraciət eləyiblər, düzdür, aydındır, elə dövlət katibinin rəhbərliyi ilə və erməni lobbisinin diktəsi ilə hazırlanmış müraciət artıq yönləndirilib dövlət departamentinə və biz indi o reaksiyanı gözləməliyik. Və bu reaksiya nə ola bilər? Əgər növbəti dəfə riyakar zəng formasında olacaqsa, necə ki, bundan əvvəl olub, müəyyən üzrxahlıqla və yenə də sülhün arzu olunması ilə, təbii ki, mən düşünmürəm ki, Azərbaycan öz mövqeyində, yəni ki, bu nöqtədə dayanacaq, mən ona inanmıram. Amma əgər müəyyən bir digər tədbirlər görülsə, Azərbaycanla bağlı, deyək ki, hər hansı bir həm tədbirlər, belə deyək də, hərəkətlər səviyyəsində, yalnız boş bəyanatlar səviyyəsində deyil, formasında deyil, amma konkret tədbirlər, görüşlər, nə bilim, bəlkə də bir ümumiyyətlə, bəlkə də reaksiyanın olmaması da mən düşünürəm ki, bu elə ABŞ Senatına və Nümayəndələr Palatasına ən gözəl cavab ola bilər. Amma bilirsiniz, bir məsələni də unutmayaq ki, bugünkü gündə Amerika Birləşmiş Ştatlarının həm parlamentinin, yəni ki, kongresmenlərin, kongresin, senatın və hətta dövlət departamentinin davranışından, bəyanatlarından mən belə ümumi bir qənaətə gəlmək olur ki, Amerika Birləşmiş Ştatları bugün bizim bölgəmizdə sülhü istəmir. Necə ki, 30 ilə yaxın müddət ərzində istəməyib, bugün də istəmir. Və onu ən qıcıqlandıran məqam odur ki, Azərbaycan onun köməyi ilə deyil, Avropanın köməyi ilə deyil, Rusiyanın köməyi ilə deyil, məhz öz gücü hesabına öz ərazi bütövlüyünü bərpa etdi, beynəlxalq hüququn aliliyini təmin etdi və mən düşünürəm ki, ən böyük və qıcıqlandırıcı, onları qıcıqlandıran amil məhz budur və bax bu diktə dili ilə, bax bu cür bəyanatlarla istəyir Azərbaycana bu və ya digər formada bir təzyiq göstərsin. Amma indi möhtərəm cənab prezident dəfələrlə deyib ki, Azərbaycan heç bir halda öz mövqeyindən geri çəkilməyəcək və post-müharibə dövründə bu açıq-aşkar özünü biruzə verdi qabarıq şəkildə. Çünki bugünə qədər Azərbaycan hansı şərtləri irəli sürmüşdüsə, onun bir çoxuna nail olub. Bəli, müəyyən indi belə deyək, məcbur etmə tədbirləri vasitəsilə. İndi əgər xatırladırsınızsa, əvvəl birbaşa təmaslardan söhbət gedə bilməzdi. Ortalığa düşmüşdülər vasitəçilər, bu və digər ölkələr, amma biz nəticəsində gördük ki, birbaşa təmaslar yaradıldı və bu birbaşa təmaslar nəticəsində elə real nəticələr əldə olundu. Mən düşünürəm ki, bu Ermənistan üçün də bir belə düşünmək üçün bir qidadır və əslində o da nəticə çıxartmalıdır ki, Amerika, istər Amerika olsun, istər Fransa olsun, burada yəni ki, hər hansı bir gözləntini gözləmək, yəni ki, Azərbaycanın mövqeyində hər hansı bir dəyişiklik gözləmək, bu sadəlövhlük olar.